qızların erkən yaşda ərə verilməsi. 14 yaşından sonra onu ərə vermək artıq İslam dinində normal qəbul olunur. İslam haqqında nağıl danışsa, dini gözdən salmayın belə şeylərlə. Bu mentalitetdən əslində irəli gələn bir şeydir. Sağlam nəsil olsa da belə xəstə uşaqlarda olur. Əgər bu mentalitetdirsə, mən bu mentaliteti istəmirəm. Hüquq mühafizə orqanlarına məlumat verməliyəm. Vətəndaş mövqeyi buna deyirlər, mənim əzizim. Mən sizi çox gözəl başa düşürəm, özünüzü ağıllı hesab edirsiniz. Valideynləri ilə gəlirlər. Deməli valideyn özü gətirir də həmin o uşağı ki, ala bunu ərə ver. Hə? Sən qızını ərə verməsən, sənə mən zorla deyirəm qızını ərə ver. Siz etiraf eləyəndə ki, mən istəyirəm ərə getmək istəyirəm, siz də onda nəsə düz qoş edirsiniz. Yəni necə? Siz ərə vermə bürosunda işləyirsiniz. Bayaqda atasının evində pləngarəni yoxdur və deyir ki, ərə gedib xoşbaxt olun. Azmıdır internatlara uşaqlarını atan 17-18 yaşında qızlarımız qınaqdan qorunmaq üçün ailə qurmağa sövq edir.